ثلاثة الصلاة نماز باطل eden şeyler. الأول أن يتكلم متعمدا. Birincisi odur ki qəsdən danışmaq. عالما تحريم الكلام في الصلاة. İkincisi danışmağın yani bu tabii ki burada danışmağın haram olduğunu bildiği halde danışır. نعم ذاكرا لا ناسيا. Yani bildi ve bunu yani bilerek de değil, unutarak değil. لكن إن تكلم جاهلا تحريم الكلام في الصلاة أو ناسيا فالصلاة صحيحة. Ama insan unutarak danışarsa veyahut cahilliğinden bilmiyor ki namaza danışmak olmaz. Bu şekilde danışarsa namaz sahihtir. نعم الثاني الحركة الكثيرة. İkincisi çoklu hareket etmek. Mutetabi'a. Yani ardıcıl, davamlı hareket etmek. Li gayr haca. Yani bunu da ihtiyacı olmadan etmek. Tanzur ileyh tazunnu gayr musalli min kethreti ma yeteharrak fissalat. Yani sen ona baktığında sanki görürsen gele bir ki o namazda değil, başka bir iş üzerindedir. Namazda olmadığını zannedirsin. Na'am. الثالث الانحراف الكثير عن قبلة يعني هذه القبلة هو ينحرف هنا أو ينحرف هنا. Qiblədən daha çox tərəfə yönəlmək, yəni sağa və ya sola tərəf daha çox tərəf daha çox meyl eləmək. Nəam. Və inkişaf al-awra və hada xassə fi men yusalli fi al-bintal indama yarka və yasjud tenkeşif al-awra fasalatu batila. Həmçinin namazı batil edən şeylərdən biri də insanın övrət yerinin açılmasıdır. Bu da ən çox şalvar köynəkdə namaz qılanlarda baş verir ki, rukuya səcdəyə gedəndə beli açılır və hətta övrət yeri açılır və bu da namazı batil edir. Nəam. Az-zahik الأكل الشرب أمسنا نمازا جلما نمازا يما ويتما بدأ نمازا باطل إذا نعمل الأردن دي نعم انتقاض الطهارة إذا خرج منه ريح مثلا وهو يصلي كل الناس يحصل لهم هذا لا يمكن أن يبقى في الصلاة يخرج يتوضأ ثم يأتي ويعيد الصلاة من جديد أمسنا نمازا بوزان شيء لدى مدى دست نمازا بوزول مصد بين يعني ولبسن إنسانلار يل تشخصن وبدأ Herkes de baş verebilen bir şeydi ve insan olmaz ki haramdır ki onun namazda kalması. Yani o böyle bir şey baş verirse ona vacibdir ki hemen namazdan çıksın, gidip dest namaz alıp gelip tezden namaza koşulsun. Vallahi alem. Düzünü Allah bilir.